Bu yolun çəkilişindən biz çox razıyıq. Allah Taala bunu təşkil eləyənə, köməkli eləyənə özü kömək olsun. Allah onlardan razı olsun. Ağcabədi şəhər bələdiyyəsi son aylarda öz fəallığı və işgüzarlığı ilə seçilməkdədir. Kanal 21 xəbər verir ki, İsmail Rəsulov rəhbərliyi ilə qısa müddətdə Ağcabədi rayonunun Şənlik kəndində 3 kilometrdən çox yol qrabil və çınqıl daşlarla düzəldilərək sakinlərin istifadəsinə verilib. Bu işlər təkcə başlanğıcdır. Hazırda kənddə abadlıq və yol infrastrukturunun yaxşılaşdırılması istiqamətində işlər davam etdirilir. Unutmaq olmaz ki, bələdiyyələr vətəndaşların ödədiyi vergilər hesabına maliyyələşir. Vətəndaşlar vergilərini vaxtında və tam şəkildə ödəsələr, bu həm kəndlərdə, həm də şəhərdə daha geniş miqyaslı işlərin görülməsinə imkan yaradacaq. Yəni, hər bir vətəndaşın verdiyi dəstək əslində onun öz yaşayış mühitinin daha rahat və abad olmasına xidmət edir. Qeyd edək ki, İsmail Rəsulov rəhbərliyinin üzərindən hələ bir il belə keçməyib. Ancaq bu qısa müddətdə görülən işlər artıq göz önündədir və gələcəkdə daha böyük layihələrin həyata keçiriləcəyini ümid yaradır. Hörmətli izləyicilər, hal-hazırda gördüyünüz kimi biz Ağcabədi rayon Şənlik kəndindəyik. Dəyərli izləyicilər, dəfələrlə göstərmişdik ki, sağ olsun, Ağcabədi şəhər bələdiyyəsinin Şənlik kəndində gördüyü işləri göstərmişdik. Gördüyünüz kimi kənd yollarında, küçələrində, yəni bərbad bir vəziyyətdə idi, gedib gəlmək olmurdu. Hal-hazırda gördüyünüz kimi işlər gedir. Yəni bu işlər davamı ilə gedəcək və gedir də. Bu kənddə yaşasan nasıl? Kənddə yaşayıram. Yollarınız nə gündə idi? Pis gündə idi. Sağ olun, çaymışsınız, yolu abadlaşdırmışsınız. Təqdim elə ağsaqqal özü. Mən Məmmədov Şamil Ağasoğlu, atam Böyük Vətən müharibəsi əlil olub. Oğlum 3 müharibə, 44 günlük Qazaq müharibəsi, bir də bu axırıncı bir günlük müharibənin iştirakçısı olub. Bu yolun çəkilişindən biz çox razıyıq. Allah Taala bunu təşkil eləyənə, köməkli eləyənə özü kömək olsun. Allah onlardan razı olsun. Şagirdlərimiz, tələbələrimiz bu yolla getməyə çətinlik çəkirdi. İndi çox rahat baxırıq özümüz fəxr edirik. Başqa da təşkil edən Allah sağ